Bugün Nica Süleymanovun ailəsi onun şərlənərək həbs edildiyi iddiasıyla Kürdəxanı təcridxanasının qarşısında etiraz aksiyası keçirib. Eşad Süleymanovun sözlərinə görə qardaşı Nica Süleymanov dostunun avtomobilindən aparılıb və günlərlə onun saxlanılması barədə aliyyə məlumat verilməyib. O iddia edir ki, qardaşı fiziki işkəncələrə məruz qaldığı üçün ifadəni imzalayıb, lakin təqsirkar deyil. Təfərrüatlar video reportajda. Mən Şuşa sakini Süleymanov Elşad Mirzəlioğlu adım. Qardaşımın adı Süleymanov Nizar Mirzəlioğludur. 8 aprel 2021-ci ildə bantizmin yazdığına görə 8 aprelli tutulubdu. Amma mənim qardaşım əslində aprelin 5-i tutulubdu. İnqilabda yaşayırdıq. Biz ora gələrkən yolda saxlanılıb dostunun maşınında. Tutub həbs ediblər. Mənim qardaşımın həbsinə səbəb bantizmdə Hatəm Əliyev adlı bir şəxsdir. Mənim qardaşımı bantizmə harca bu hadisədən 5 apreldən bir 20-25 gün qabaq çağırıb ki, bir nəfərdən bizə xəbər aparıb gətirməlisən və o insanın tutulmağı üçün üzünə durmalısan. Mənim qardaşım özü idmançı oğlandır və buna razılıq verməyibdi. Deyib, mənim də balam var, mənim də hamının ailəsi var. Bundan haradasa bu hadisədən 20-25 gün sonra mənim qardaşım belə şərlənərək tutuldu. 5-i tutulmağına baxmayaraq biz bunu aprel ayının 10-u bilmişik. Bizə 5 gün xəbər eləməyiblər. Deməli, 5 gün bunu bantizmdə əzab, işgəncə veriblər. İşgəncələr verərək mənim qardaşıma külli miqdarda narkotikin satışı 7 qram heroin qoyulubdur. Və o da onun körpə uşaqlarıdır. Bu körpə balasının heç üzün görmədi o. Bax, mənim qardaşımın şəkillərin, idman məşqlərin verin, qoyun cəmat Azərbaycan xalqı baxsın, cənab prezident baxsın, Mehriban Əliyeva baxsın, Azərbaycan birinci xanımı, baş prokuror baxsın, Daxili İşlər Naziri baxsın, ambusmanımız gəlsin bilməyə. Mənim qardaşım hal-hazırda 13 gündür azlıq aksiyasındadır, öz istəyindən Karsdadır. Öz istəyindən azlıq aksiyası keçirib, hal-hazırda Karsdadır. 13 gündür xanım nə dilinə su dəyir, nə çörək dəyir. Mənim qardaşım etiraz edir öz qoyulan maddiyə. Niyə mənim qardaşıma belə bir iğrənc maddə qoyulubdur? Bu iğrənc maddə mənim qardaşıma niyə qoyulubdur? Hansı səbəbə qoyulubdur? Arbaq 8 aydır bu iş gedir, məhkəmələrdə araşdırılır. 8 aydır uzadırlar. Analiz götürmədilər. Yazıblar tərtəmizdir. Analiz götürmədilər. Hə, 5 aydan sonra analiz apardılar. Dedilər, niyə analiz götürək? 5 ay keçdi. Mənim qardaşım dedi ki, 1 ay keçəndə gətirəcəyik. Fərqi nədir ki bunun? Mən siz gətirmisiniz də bura 5 ay keçəndən sonra. Hə, hal-hazırda bir dənə, yəni dəlil, sübut yoxdur. Əgər dəlil, sübut yoxdursa, niyə mənim qardaşım 8 aydır içəridədir? Nəyə görə 8 aydır içəridədir mənim qardaşım? Özü Neftçi İdman Federasiyasında işləyirdi. İdmançıdır. Yəni tutulandan sonra maaşı da kəsildi, işdən də çıxarıldı. Yəni deyim ki, bir dövlətə ziyanlı bir adam idi. Yəni isə bir ziyan, bir hardasa bir pis hərəkəti olubdu, heç bir hərəkəti. İdmanına gedərdi, evinə gələrdi, ailəsinin uşağını saxlayardı. Özü də heyvan saxlayırdı. Onun südüyün, qatığın belə satıb ailəsini dolandırırdı da. İdmandan əlavə məşğuliyyəti var idi. İnək də saxlayırdı, belə deyək, qoyun inək. Biz 5 gün yoldaşı 5-i axşam zəng elədi ki, Nizat evə gəlməyibdi. Biz də axtardıq, elədik, deyib, ondan qabaq dostların nazarının yanında demişdi ki, Şuşaya gedəcək, biz özümüz Şuşalıyıq da. Dedik, bəlkə Şuşa alınıbdı, Şuşaya gedəcək, amma yenə də fikirləşdik ki, niyə bizdən xəbərsiz? Bizdən xəbərsiz gedə bilməz axı. 5 gün axtarmadığımız yer qalmadı. Telefonu sönülü. Əgər bir insan tutulubsa, qanununda, Azərbaycan qanununda, bir saat ərzində ailəsinə xəbər verilməlidir. Niyə 5 gün mənim qardaşım zülüm edilibdi, bantizmdə mincür əziyyət verilibdi də ona 5 gün ərzində? Niyə bizə xəbər edilməyib? Hala Kürdəxanıya göndərəndə bu şey gəlib, ayın 10-u bilmişik ki, Kürdəxanıdadır mənim qardaşım. Onu da ki, oradan-buradan zülümlə öyrənmişik xanım. Yəni, telefonun 4 ay saxladılar bantizmdə, 4 ay araşdırdılar, mən onu 2 saat araşdırdım, girdim bütün mesajlara baxdım, verdim, qoydum evə. Yəni, 4 ay saxladılar, yəni, heç bir şey tapmadılar bunda. 8 aydır, elə bir ki, bu xalq düşmənidir, teröristdir, nə bilim, əxlaqsız bir hərəkət eləyibdir. 8 aydır bir dənə məhkəməsinə bizi buraxmayıblar. Bütün məhkəmələri qapalı keçibdir. Bütün məhkəmələri qapalı keçibdir. Niyə? Səbəb nədir? Vəkilimiz İntiqam müəllimdir. Vəkilimiz də bu barədə deyir ki, günahı yoxdur. Müstəntiq özü də, mən neçə dəfə görüşdə olanda deyib ki, bilirəm ki, Nizatın bu işdə günahı yoxdur. Niyə saxlayırsınız sualına? Deyir ki, qoyublar da bu maddəni. Yəni, müstəntiqlik də bir şey, bu maddəni qoyublar buna. Yəni, müstəntiq də, indi bilmirəm də, yəni deyir, hal-hazırda bu maddəni qoyublar. Yəni, mənlik bir şey yoxdur. Vəkilimiz də bilir ki, bunun günahı yoxdur. Səsələr vəkilimizdən maraqlana bilərlər. Yəni, əgər bu işə ciddi baxılsa, cənab prezidentdən xahiş edirəm,
Mehriban xanımdan xahiş edirəm. Ölkənin Daxili İşlər Naziri Vilayət müəllim sizdən xahiş edirəm. Baş prokuror sizdən xahiş edirəm. Ombudsman xanım sizdən xahiş edirəm. Bu məsələ ciddi-ciddi araşdırılsın. Əgər mənim qardaşımın nöqtə qədər günahı varsa, mən də onunla bərabər aparın qoyun yanına. Hər cür işgəncə veriblər, onu özləri də qəşəb bilirlər. Özü biraz qururuna sığışdırmayıb, idmançı adamdır da, bildiniz necə. Amma bildim də, özü dedi ki, hə, olub da. Ən böyük bir dənə səhvi odur ki, yəni ondakı, yəni qabırğaların qırası deyildir əşi, vırf da gözlərini çıxardıb öldürəsi deyildir əşi da. Da qol çəkibdir ki, da belə də xanım. İşgəncə deyansın. Mənim tələbim odur ki, əgər ölkədə qanun varsa, əgər qanun hakimdirsə, əgər biz qanuni dövlət, demokratik dövlətdə yaşayırıqsa, bu işə ciddi baxılsın. Dövlət xanım iki şeydən sarsıla bilər. Cinayətkar əlin qolunu çöldə salıb kəssə və cəzası və günahkar olmayan insan gedib içəridə yatsa. Bax, dövlət onda sarsıla bilər. Deyilənə görə onu Hatəm Əliyev, bandit əməkdaşı, mənim oğlumu şərliyərək həbs eləyib, maşından düşürüb. Dostumun maşından şərliyərək düşürüb, mənim oğlumu aparıb işgəncələr verməklə 8-i yazıblar, ancaq mənim oğlum 8-ində tutulmayıb. Mənim oğlum 5-ində tutulubdur, amma 10-unda xəbər verilmir. Sanki mənim oğlum əsir götürülmüşdür. Bir saat ərzində həbs olunanlarla evlərinə, ailələrinə xəbər verilməlidir. Amma mənim oğlumla bir xəbər olmayıb. Nə rəsmi cəhətlər, nə şifahi zəng eləyib deyilməyibdir. 5 gündən sonra özümüz araşdıraraq bu Kürdaxanda olduğunu bilmişik. Az qalıb dəli olaq ki, mənim uşağım necə yəni Kürdaxanaya bunun xəbərimiz olmayıb bunun məhkəməsindən. İki də mənim oğluma məhkəmədə olub, onu da qatalı eləyiblər. Sonra vəkilimiz verdi apelasiya məhkəməsinə, 3 ay bizi gözlətdilər, uzadıldı, sanksiya verildi. 3 ayda gözləyirik, gedirik, səbir elə, yaxşı olacaq, get səbir elə, ancaq heç bir... 3 ayda tamam olandan sonra bir ayda əlavə uzatdılar. Bir ayda da əlavə uzadıldı və bu demirlər bunun 3 dənə az yaşlı körpəsi var, balaca körpəsinin üzünü görməyib axı. Onun böyük qızının 6 yaşı var, hələ məktəbə getmədi. Məktəbə getməyib, məktəbdən qaldı. Bu haqsızlığı kim götürər? Bu haqsızlığı biz nəyin yeyir? İndi mənim oğlum aksiya keçirir. Onunla bərabər mən də azlıq aksiyası keçirirəm. Sizdən xahiş edirəm, ey Azərbaycan xalqı, prezidentim, baş prokuror, Daxili İşlər Nazirliyi, bütün Milli Məclisin deputatları, Azərbaycan yenə xalqım, sizdən kömək istəyirəm, xanım Mehriban Əliyeva, sizdən kömək istəyirəm, mənim oğluma çarə qılın, mənim oğlumu bu şərlənib, mənim oğlumun şərlənməsinə görə mən istəyirəm mənim oğlum bəraətlə çıxsın, uşaqlarının, ailəsinin, valideynlərinin üzünə, dostlarının üzünə alnı açıq gəlsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.